Xoş gördük. Mən bugün bir video paylaşmışdım ki, məhz Dohada keçirilən Ərəb Liqası, Müsəlman Liqasının ora yığışması güya İsrailin hücumuna qarşı fövqəladə bir iclas keçirilməsinin heç bir mənası olmayacaq. Əvvəla bu mənada həm də Azərbaycan hökumətindən, Azərbaycan prezidenti burada iştirak eləməyib. Mən çox təqdir eləyirəm. Çox təqdir eləyirəm ki, burada Xarici İşlər Nazirliyi iştirak eləyib və o da öz fikrini bildirib ki, biz narahatıq İsrailin zərbəsindən. Əlbəttə ki, bu cür qeyri-ciddi təşkilatlarda iştirak etməyin mənasızdır və yaxşıdır ki, Azərbaycan hökuməti prezident səviyyəsində buna qatılmır. Biz bu günləri ittifaq etibarilə, biz bu gün Amerikada imzalanmış Amerika-Azərbaycan strateji xartiyası məsələsinə baxmalıyıq. Və yaxud da ki, İsraillə olan münasibətlərimizi daha da strateji bir həddə çatdırmalıyıq və heç bir Türkiyənin, hansısa ərəb ölkəsinin də avanturasına qoşulmamalıyıq. Bu avanturadır və mənasız bir avanturadır. Və mən onu da nəzərinizə çatdırım ki, məhz bu görüşü mən bir mənasız görüş hesab etmişdim. Siz təsəvvür edin, iclas başlayan kimi İsrail Qəzzaya zərbə vurur. Məhz Marco Rubio da İsrailə gəlir. Bütün bunlara rəğmən İsrail Qəzzaya zərbə vurur. İsrail Qəzzaya zərbə endirməklə əslində bu 57 müsəlman ölkəsinə öz yerin göstərmiş oldu. Onlara demarş etdi onların qarşısına və bildirdi ki, buyur gələn, gəl cavab ver gələn. Bəli, çünki İsrail orada haqlıdır və mən sizə bir söz deyim, bütün səmimiyyətimlə bunu deyirəm mənim əzizlərim. Bu günlərə o müsəlman ölkələrində Səudiyyə Ərəbistanı 1 trilyon dollardan çox investisiya qoyub Amerika. Amerikaya qarşı mı çıxacaq? Kim Trumpa qarşı çıxacaq? Kim Doha mı çıxacaq? Qətər mi çıxacaq? Birləşik Ərəb Əmirliyi mi çıxacaq? Heç kəs çıxmayacaq. Burada özünü pis eləyən, burada yenə də pis vəziyyətdə, ofsaytda qalan Türkiyə olacaq. Mən sizə bunu deyim, çünki Ərəb Liqası ilə ərəblərlə heç biri getmək olmaz. Çünki onlar hamısı hakimiyyət etibarilə Amerikaya bağlıdırlar. İkinci bir məsələ, kiminsə Qəzzalılara ürək ağrıyırsa, həqiqətən, kiminsə Fələstin xalqına ürək ağrıyırsa, oradan Həmasın rədd edilməsinə həyata keçirməlidir. 57 müsəlman ölkəsi ora yığışıb, Həmasın rədd olmasını, Həmasın ləğv edilməsinə həyata keçirməlidirlər. Bu Fələstin xalqına daha böyük xidmət olardı. Unutmayın, İsrailə Həmas sərf edir. Çünki Həmas silahlı qüvvədir, o legitim hədəf yaradır ki, İsrail oranı vursun. Ən güclü qüvvə xalqdır. Xalq, bugün Fələstin xalqı daha böyük iş görə bilər orada, nəinki Həmas. Həmasın gəlib orada harasa hücum etməsi, İsrailə hücum etməsi, onlara zərbə vurması İsrail üçün legitim hədəf yaradır və Fələstin xalqı ikinci dərəcəliyə keçir. Amma ən güclü varlıq Fələstin xalqıdır. O məsələni Fələstin xalqı özü həyata keçirdə bilər, öz gücü ilə. Nə qədər ki, orada Qəzzada Həmas var, nə qədər ki o terror qruplaşması var, İsrailin əlinə daha gözəl fürsət yaranacaq ki, İsrail Qəzzanı da yoxa çıxartsın, Fələstinə də müstəqilliyi tanımasın. Təşəkkür edirəm diqqətinizə görə.